Marneuli İcra Hakimiyyəti əməkdaşlarının aprelin 30-una olan iclasında ən çox diqqət kənd təsərrüfatı sahəsinə ayrılmışdı. Təsərrüfat sahəsində tərtib olunmuş regionların iqtisadi inkişafı haqqında yeni proqram layihəsini agronom tədbir iştirakçılarına təqdim etdi. Onun bildirdiyinə görə regionların iqtisadi inkişafı proqramı artıq həyata keçirilir. Bu proqrama Marneuli də qoşulub. Agronom əlavə etdi ki, proqram nəzdində Marneulinin hər bir ərazi birliyində məlumat kartları haqqında treninglər keçiriləcək. Yerli özünə idarə nümayəndələri layihəni müsbət dəyərləndirdilər. Bu regionların inkişaf proqramıdır. Korporasiya həyata keçirir və buraya 3 beynəlxalq təşkilat daxildir. Proqram 2 regionda Samsxi-Cavaxetidə və Kömükartlidə həyata keçirilir və müvafiq olaraq Marneulidə bu layihə çərçivəsindədir. Əsas istiqamət heyvandarlıq və kartofun səpilməsidir. Layihə artıq başlayıb. Biz sakrebulular səviyyəsində fermerlərə treninglər keçməyə hazırlaşırıq. Xəstəliklərin mühafizəsi və İctimai Səhiyyə Mərkəzinin rəhbəri qızılca epidemiyasının ağır fəsadlarından danışdı. O, məktəblərdə uşaqların peyvəndlənməsi məsələsində təhsil ehtiyat mərkəzindən yardım istədi. 874 nəfər peyvəndlənib, sizdən və resurs mərkəzinin rəhbərindən kömək istəyirəm. Məktəblərə daxil olub peyvəndləmə aparmağa nazirlik tərəfindən izin yoxdur, ancaq indi vəziyyət tələb edir ki, bunu edək. Resurs mərkəz direktoruna xahiş edirəm ki, tədbirləri olan zaman məni dəvət etsinlər və mən məktəb direktorlarından xahiş edim ki, valideynlərə bildirsin və valideynlərin də izni ilə uşaqlara məktəbdə peyvənd vuraq. Razı olmasalar hansı təhlükələr olduğunu valideynlərə biz izah edərik. Qızıl Hacılı kənd müvəkkili kənd üzrə cari ilin layihələrindən danışaraq Qızıl Hacılıda gecə barlarının sayının artdığını, bundan əhalinin şikayətləndiyini vurğuladı. Bizim bu gecə klubları, barlar var. Bu barlar tezliklə təcili olaraq bağlansınlar. Ona görə ki, gənclər gedirlər orada pozğunluğa rastlaşırlar da. Çox tələb eləyirəm ki, bağlansın bugünkü günü barlar. Əhali bunu məndən tələb ediblər, xahiş ediblər. Onlar bana dedi, siz bugün iclasda qaldırın bu işləri. Əgər qaldırmasanız, biz prefektoriya özümüz gedib şikayətimizi bildirəcəyik. Ən çox diqqəti verdim kəndin yollarının düzəlməsinə. Bütün hər bir məhəllədə yollar düzələcəkdir, yaxşılaşacaqdır. Qalır su problemi iki məhəllədə var. Təzə məhəllə, bir də Hidris Zeynalov məhəlləsində. İşinə də tezliklə su çəkdirəcəm. Söz kənd təsərrüfatı proyektində onu da qeyd etmişəm. Kənd təsərrüfatı proyektində ən çox diqqət verdiyim işlərdən biri də dayanacaqlardır. Kəndin içində 9 yerdə dayanacaqlar qoyulacaq. O dayanacaqlar onun üçün qoyulacaq ki, marşrutlar gələnə kimi qocalardır, uşaqlardır, yağışdan islanmasın, dincəlsin, otursunlar. Ona görə 9 dənə dayanacaq qoydururum. İcra başçısı əməkdaşlardan bu həftə planla görüləcək işlərin hesabatını gələn həftənin ikinci günü istəyəcək. May necə qeyd olunur? Xarici İşlər Nazirliyinin sözlərinə görə Gürcüstanda 26 may bu il hərbi parad olmadan keçiriləcək. Tədbirdə hərbi elementlərdən istifadə olunacaq, amma cüzi dərəcədə. Nazir deyir ki, 26 may bayramının hərbi parad təşkil olunmadan keçirilməsi ölkənin imicinə müsbət təsir göstərəcək. Georgi Apsiauri əməkdaşlarına göstərilən təzyiqlərdən danışır. Komedi şounun keçmiş əməkdaşı Georgi Apsiauri, Vano Cavaxişvili, Alego Malxazişvili və Otto Lomtadzeni onu işdən səbəbsiz uzaqlaşdırmaqda ittiham edir. Georginin sözlərinə görə aparıcı vəzifəsindən Amigo Çoxaradze və Levan Gogorelyanini də səbəbsiz azad ediblər. Nika Grigoliyanın başına gələnlərə gəldikdə isə onu fiziki təhqir də ediblər. Apsiaurinin aydınlaşdırdığına görə indiyədək susmasının səbəbkarı seçkilər və onun bəyanatının siyasiləşməsi qorxusu olub.
Regional İnkişaf Nazirliyində bildirirlər ki, qubernatorlar qanunla tərtib olunmuş səlahiyyətlərini yerinə yetirmirlər. Regional İnkişaf və İnfrastruktura Nazirliyində bunu qubernatorların öhdəliklərini lazımınca əməl etmədiklərinə görə bəyan edirlər. Nazir müavini bildirir ki, prezident müvəkkilləri öz regionlarında infrastrukturanın qaydaya salınmasına dəstək olmurlar. Şota Murğulyanın sözlərinə görə, martda baş verən təbii fəlakət zamanı nazirliyə yardım üçün heç bir müvəkkil müraciət etməyib. 2012-ci ilin noyabrından bu günə dək prezident müvəkkilləri öz bölgələrində mövcud olan infrastruktur problemləri haqda yalnız 10 dəfə məlumat veriblər.